Cəmadı ilavəl ayının 5-i iffət və müqavimət nümunəsi xanım Zeynəb salamullah aleyha'nın doğum günüdür. Bu münasibətlə əziz həmvətənlərimizi və oxucularımızı təbrik edir. O xanımın həyatı ilə bağlı qısa məlumatı diqqətinizə çatdırırıq. İmam Əli aleyhissalam ilə xanım Fatimə Zəhra salamullah aleyha'nın evliliyindən 5 övlad dünyaya göz açdı. Həsən Hüseyn, Zeynəb, Ümmü Cəlsəm və Məhsin. Xanım Zeynəb salamullahə əleyha bu ailənin 3-cü övladıdır. Zeynəb sözünün 2 mənası var. 1. ətirli və mənzərəli ağac. 2. atasının zənnəti. Müxtəlif rəvayətlərə əsasən Xanım Zeynəb salamullah aləyhənin adı Allah talla tərəfindən Peyğəmbər Əkrəm sallallahu aləyhi və aləhi və səlləmən vasitəsi ilə qoyulmuşdur. Tarixdə göstərilir ki, Xanım Zeynəb salamullah aləyhə dünyaya göz açdığı zaman Peyğəmbər Əkrəm səlavatullah səfərdə olduğundan Xanım Fatime Zehra salamullahı aleyha İmam Ali aleyhissalamdan istəyir ki uşağa ad qoysun. İmam Ali aleyhissalam buyurur: Mən atam peyğəmbərdən irəli keçmərəm. Gözləyək peyğəmbər səfərdən gəlsin və məsləhət bildiyi adı uşağa qoysun. Peyğəmbər sallallahu əleyhi və səlləm 3 gündən sonra səfərdən qayıdır. İmam Əli əleyhissalam bu xəbəri peyğəmbər sallallahu ələyhə və səlləmə çatdırıb ondan uşağa ad qoymasını xahiş edir. Peyğəmbər sallallahu ələyhə və səlləm buyurur. Fatimənin övladları mənim övladlarımdır. Lakin onlar barəsində qərar vermək ondan sonra vəhiy mələyi Cəbrailə əmin nazil olub deyir. Ey Allahın rəsululu, Allah sənə salam gətirib buyurur. Bu qızın adını Zeynəb qoy. Çünki mən bu adı lövh-u məhfuzda yazmışam. Bunu eşidən Peyğəmbər sallallahu əleyhi və səlləm Zeynəbi ağqoşuna alıb öpür və buyurur: "Ümmətimə tövsiyə edirəm ki, bu qızın hörmətini qoruyub saxlasınlar. Həqiqətən o, Xadicə Kubraya bənzəyir." Yəni xanım Xadicə Kubra sallallahu əleyha'nın İslamda fədaçarlığıları kimi Xanım Zeynəb Kübra salamullahı aleyha'nın da İslam yolunda fədakarlıqları, dözümlülüyü, şücaət və mübarizəsi bu dinin əbədiliyi üçün xüsusi əhəmiyyətə malikdir. Xanım Zeynəb Kübra salamullahı aleyha 5-ci yaxud 6-cı hicri qəmarilənin Cəmadüləvvəl ayının 5-ində Mədinədə dünyaya göz açır və 5 yaşında erkən babası Peyğəmbər Əkrəm sallallahu əleyhi və səlləmə qovuşur. Anası xanım Fatime Zəhra salamullahı aleyha da bu dünyada Peyğəmbər Əkrəm sallallahu aləhinn vəfatından sonra 75 və ya xod 95 gündən çox yaşamır. Anasından sonra onun tərbiyəsini İmam Əli alayhissalam və qardaşları Həsənlə Hüseyn aleyhissalam öz öhdələrinə götürürlər. Xanım Zeynəb salamullah əleyhənanın qardaşı Hüseyn əleyhissalamə məhəbbəti hədsiz olduğundan ailə həyatı qurmaq istədiyi zaman elçiliyinə gələn əmisi oğlu Abdullah ibn Cəfərlə şərt kəsir ki, hər zaman İmam Hüseyn əleyhissalam səfərə getmək istəsə, qardaşımla birlikdə səfərə çıxmağıma mane olmasın. Bu evlilikdən 4 oğul və 1 qız dünyaya gəlir. Əli, On, Abbas, Muhammad və Ümmü Gülsün. Onlər və Muhammad Kərbəla fəciəətində şəhadatə yetirlər. Xanım Zeynəb salamullah əleyhə 35 yaşında, atası İmam Əli əleyhissəlam 45 yaşında isə böyük qardaşı İmam Həsən əleyhissəlam şəhadatə yetirlər. İmam Həsən (ə.s.)-ın şəhadətindən sonra 10 il qardaşı İmam Hüseyn (ə.s.)-ın kənarında həyatın ağrı-acılı hadisələrinin şahidi olur, həyatında ağır müsibətlərlə üzləşir. Amma onun Kərbəla fəcizəsində öz gözü ilə şahid olduğu müsibətləri qələmlə təcəssüm etmək mümkünsüzdür. O 6 qardaş İmam Hüseyn (ə.s.), Əbülfəzl Əbbas (ə.s.) Əsfər, Osman, Abdullah Ümmülbənin oğulları və 10 Əsfənin oğlu dağı gördü. Gözünün iki nöru Owen və Muhammad adlı iki yeniyetmə oğlu Kərbəlada şəhid oldu. Bunlardan əlavə Əli Əkbər, Qasim və Abdullah kimi qardaşı oğullarının da dağına dözdü. Xanım Zeynəb salamullah əleyha qardaşlarının başlarının bədənlərindən ayrılmasını, xeymaların yanmasını və yetim uşaqlara zülm olunmasını əsaret günlərinin ağrı acısını da gördü. Kərbəla fəcizəsindən sonra Xanım Zeynəb salamullah əleyha Əhləbeyt əsirləri ilə birlikdə Kufəyə, oradan da Şam şəhərinə aparıldı. Bütün bu müsibətlərə görə xanım Zeynəb salamullahı aleyha müsibətlər anası adlandırılmışdır. Nəhayət xanım Zeynəb salamullahı aleyha çərbələ fəvazəsindən bir il neçə ay sonra 62-ci hicri qəməri ilinin Rəcab ayının 14-ü və yaxud 15-i bazar günü şamda Yəni Suriyada təqribən 57 yaşında ikən əbədiyyətə qoşuldu.